Salam dostlar, bayaq bir status paylaşmışam, onunla əlaqədar deməli, təbibdən bir məmur yazıb ki, biraz dəqiq yazın. Ona görə də mən məcbur olub video çəkməyə məcbur oldum. Deməli, xəstə müraciət edibdi Respublika Endokrinoloji Dispanserə, hansı ki, Mediklubla üzbəzi yerləşir Portbakunun yanında. Orada xəstəyə lazımdır, deməli, analiz. İnsulinə bənzər boy faktoru IGF-1, insulin like growth factor 1. Bu analiz lazımdır. Orada deyiblər ki, bizdə reaktiv qurtarıbdır. Xəstəyə göndəriş veriblər, deməli 6 nömrəli uşaq xəstəxanası. Xəstə gedib ora, oradan da göndəriblər, yönləndiriblər 7 nömrəli uşaq xəstəxanası, ya poliklinikası. Orada deyiblər ki, bizdə də reaktiv qurtarıb, xəstə gedib məcbur olubdur, deməli özəl klinikada analiz verməyə. Tamam, mən bunu üstü örtülü necə deyərlər yazmışam, məndən fakt istəyiblər. Bu da fakt. Sizin üçün gedin, araşdırın. Yəni, güya ki, siz bilmirsiniz, belə bir problemlər var. Bundan qat-qat artıq problemlər var. Deməli, özünüzü təmizə çıxartmağa çalışırsınız. Perinatal mərkəzdə o boyda yangın oldu. 4 körpə həlak oldu. Hələ mən eşitdiyimə görə o sonraki dövrdə, günlərdə orada boğulan, xəsarət alan daha bir ya iki körpə də dünyasını dəyişibdir. Bunu dəqiq deyə bilmərəm. Digər tərəfdən Masazırdakı təcil yardım hadisəsi, onlarla, yüzlərlə hər gün belə hadisələr baş verir. Bir çox insanlar bunu işıqlandırmırlar və mənə də yazıbdır ki, həkimə yaraşdırmıram. Nəyi yaraşdırmırsan? Xalqın qanın içirsiniz, millətin başına oyun açırsınız. Mən də bunu işıqlandırıram. Lap belə yaxşı eləyirəm, işıqlandırıram. Hələ bir deyiriz ki, həkimə yaraşdırmıram. Nəyi yaraşdırırsan həkimə? Haqsızlıq etməyimi? Xalqın qanın içməyimi? Aldatmağı mı? Rüşvətxorluğu mu? Yaraşdırırsan həkimə. Nəticə çıxardın. İctimai qınaqdır, tənqiddir sizin üçün. Gedin işinizi qaydasında görün. Sizin borcunuz o işi görməkdir. Sizin borcunuz reaktivlərlə təmin etməkdir xəstəxanaları. Niyə reaktiv yoxdur? Həftələrlə yoxdur reaktiv. Nədir sizin işinizin adı? Xəstə nə qədər gözləməlidir? Patient hər ay öz əmək haqqından və işlədiyi müəssisənin də büdcəsindən vəsait tutulur bu analizlər üçün, bu müayinələr üçün. Niyə təmin eləmirsiniz? Yoxdur qurtarıb. Qurtarıb təmin eləyin vaxtında.